Gürcüstanda yaşayan azərbaycanlılar arasından qədim milli adət-ənənələrini ən yaxşı qoruyub saxlayanlar qaraçöplülərdir. Məsələ, qaraçöp qadınları su gətirmək yenə də qədimdən qalan sənəklərlə gedirlər. Kuyukartlinin kəndlərində isə suyu qollarını qıra-qıra vedrə ilə daşıyan qadınlar görmək olur. Yormuğanlıya girən kimi ilk diqqəti çəkən şey yavaş-yavaş arxain adımlarla su gətirməyə gedən sənəkli qadınlardır. Elə bunlara baxan kimi bu mahalın qədim ənənələrə nə qədər sadiq qaldığı başa düşülür. Qaraçöp qadınları düşünürlər ki, sənəklə su gətirmək qadına çox yaraşır və sənəklərlə ayrılmağı heç düşünmürlər. Həm sənək vedrədən çox daha rahat imiş. Vedrədən sənək hasan gəlir bizə. Ona görə ki, suumuz da uzaqdır. Sənək dədə-babadan qalıb bizim ədətimizdir. Sənək belimizdə çox ağrıtmır. Həm də vedrələr çox incidir. Axıra qədər doldurursunuz bu sənəyi? Hə, sənəyi axıra qədər doldururuq. Ona görə ki, boş ara apara da bilmərik, lıqqılaya-lıqqılaya gedir içindəsin. Yayda çox daşıyırıq su. Gündə məsələn necə gəlir? Məsələn, bir gündə nəm 8 sənək, 9 sənək elə olur aparırıq. Yağış suyu olmayanda çox aparırıq. Örgəşmişsiniz adi həyatda? Örgəşmişik, heç elə bil, heç nə götürmürük belimizdə. Sənəyə 15 litr su gedir. Bu misdən hazırlanan qədim əşyanı Gürcüstanda hazırlayan doluqçuluq ustası artıq yoxdur. Ona görə də sənəkləri Azərbaycanın Qazax rayonunda hazırlayıb, gətirib burada satırlar. Evlənməyə hazırlaşan qızların cehizində mütləq olması gərəkən şeylərdən biridir sənək. Gözümüz açandan biz su edirik, sudan gəlirik, dolanırıq belə. Sənəkləri hardan alırsınız? Burada qara köpdən, məsələn, qaranda hardan? Qazaxdan. Toyalan qızlarımıza Qazaxdan alırdıq. Hə. İndi istənirəm. İndi gəlin toyalan. Qazaxa mı gedirsiniz? Nə var, gedirlər, gəlirlər. Toyalanlara. Bu köhnədəndir. Buralarda satılmır mı sənəy? Yox. Nə də hazırlayan yox. Yox, ay bala, yoxdur, yoxdur. Qazaxdan gətirir. Qazaxdan gətirdi. Sənəklə su gətirmək həqiqətən də vedrədən asan və rahat imiş. 15 litr su daşımalarına rəğmən bu qadınlar of belə demirlər. Bellərində şal var, ancaq elə bilməyin ki, bu şal bellərinin ağırdığı üçün taxılır. O sadəcə olaraq bir növ tutunacaq kimidir. Yəni sənəyi əsas o şal tutur. Bunu düşünən çox yaxşı düşünür valla. Təbii ki, bu arada bel də ağrımır. Bir də sənəyi yerindən tərpətmək çətin oldu. Bu sənəyin nə qədər ağır olduğunu öyrənmək üçün gərək özüm qaldırıydım. İndi görüm nə qədər gedə biləcəm. 15 litr suyun ağırlığı sadəcə sənəyi yerindən qaldırarkən hiss edilir. Artıq çiynində olanda 5 kilometrə belə getmək mümkündür. Kənddə bulaq açmaq savab iş hesab olunur və Yormuğanlının hər yerində belə bulaqlar görmək olar. Bulaq evlərinin yaxınında olanların isə sənəyin ağır olması ağıllarına belə gəlmir. Həmişə qabaqdan uzaqdır su gətirməyimiz, indi daha da yaxşıdır. Allah bu inisi təzə su vurduqlar, indi de suyumuz təzə çıxardıyıq daha. Buradan yaxındır, yaxşıdır, indi yaxşıdır. Vedrədən ta o doğru nədən bu? Vedrədən bu yaxşıdır, hə. Heç vedrə daşıyırsınız, yox? Yox, yox, sənəkdən gətmişik bütün. Mən 15 ildir gələrim, bütün sənəkdən daşıyırıq. Ondan qabaq bütün gələn ana-babalarımız bütün sənəkdən daşıyıblar. Qaraçöp gəlinlərinin sənəkləri tərcih etməkdə haqlı olduqlarını qeyd etmək lazımdır. Onsuz da kəndlərdə qadınlar suyu biraz aralı məsafələrdən daşımaq zorunda olurlar. Daha belə rahat eşyayı heç buraxmazlar. Görünənə görə sənəklər heç vaxt tarixi muzey eksponatı olmayacaq.